Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Respublika Dövlət Yol Polisinə yaxın yüksək yolları asfalt olan 2 mərtəbəli şəxsi həyət evi çıxıb satışa. Bura həyətidir. Təmirli evdir. Xırdalan dairəsinə də yaxındır. Yaxınlıqda ticarət obyektləri yerləşir. Baxaq həyətinə. Həyətində bu hissədə yaşılıq üçün yer ayrılıb. Evin sağ tərəfində də sanitar qovşağı var. Giriş darvaza gördüyünüz o hissədəndir. Həyətində yaxşı baxaq. Kürsülü, standart 2 mərtəbəli evdir. Evin fasadı rənglənməlidir. Həyətində müəyyən işlər qalıb. Evin içərisi təmirlidir. Bura birinci mərtəbənin balkonudur. Daxil olaq evin içərisinə. İri geniş dəhlizi var. Mərtəbə arası monolit betondur. Bura qonaq otağıdır. İri qonaq otağı var. Haradasa 40 kvadrat metr olar. Pilləkan da betondan yığılıb. Sərqəli yüzlənib. Bura sanitar qovşağıdır birinci mərtəbənin. Maraqlamaq istəyənlər videonun aşağı səsində qeyd olan nömrə ilə əlaqə saxlasın. Bura mətbəxidir. Qalxaq ikinci mərtəbəyə. Evin ilkin qiyməti təyin olunub. 135 min manat real alıcıya indirim olacaq. İkinci mərtəbənin dəhlizidir. Balkona çıxışı var buradan. Baxaq balkonuna da. Bura bir yataq otağı. Bura ikinci yataq otağı. Əgər sizin saçlı amlakınız varsa bizə müraciət edin. Qısa zamanda satışına kömək edək. Bura isə üçüncü yataq otağı. Bura isə sanitar qovşağıdır. İkinci mərtəbənin. Kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olun ki, yeni evlə sosial sandıq xəbəriniz olsun. Sağ olun, bu qədər.